Səyrət və rəqabət tanımayan 9-cu Qəbələ Beynəlxalq Musiqi Festivalı möhtəşəmliyi ilə davam edir. Musiqi sevərlərə gözəl birlik hissi bəxş edən festival olduqca maraqlı ifalarla yadda qalır. Dilbər güşələrimizdən biri sayılan Qəbələ şəhərində artıq bir neçə gündür ki, əsil musiqi bayramı yaşanmaqdadır. Xalqlar arasında bir növ körpü rolunu oynayan 9-cu Qəbələ Beynəlxalq Musiqi Festivalı həm də qonaqpərvərliyimizin bir növ təcəssümüdür. Çünki festival ərzində təşkil olunan konsertlərdə yerli və xarici musiqiçilər bir səhnəni bölüşərək ifaları ilə tamaşaçıları məftun edirlər. Avqustun 1-də Qəbələ Festivalının tamaşaçıları qarşısında daha bir xarici ölkənin tanınmış orkestri möhtəşəm ifa nümayiş etdirib. Heydər Əliyev Kongres Mərkəzinin önündə quraşdırılan açıq səhnəyə çıxan Böyük Britaniyanın Fə Musa kamera orkestri səsləndirdiyi əsərlər dinləyicilərin musiqi zövqünün zəngiləşməsinə xidmət edib. 2008-ci ilə Böyük Britaniyanın istedadlı qadın musiqiçiləri tərəfindən təşkil edilən və peşəkar beynəlxalq kamera orkestri hesab edilən Fə Musa daim müasir dövrün bəstəkarlarının əsərlərlə çıxış edir və dünya musiqisini klassik səhnəyə daha geniş şəkildə təqdim edir. Orkestrin musiqiçiləri ənənəvi qərb repertuarı ilə birlikdə nadir və daha az tanınan əsərləri ifa edərək multikultural aspektləri inkişaf etdirirlər. Britaniyalı musiqiçilər Qəbələ Festivalında bəstəkar Vivaldi, Elgar, Warlock, Lewis, Block, Jenkins, Əmirov və Qara Qarayevin əsərlərinə müraciət edərək dinləyicilərin alqışlarını qazanıblar. Qeyd edək, Heydər Əliyev Fondunun Təşkilatçılıq və Mədəniyyət və Turizm Nazirliyinin və Gilan Holdingin dəstəyi ilə keçirilən 9-cu Qəbələ Beynəlxalq Musiqi Festivalı avqustun 3-də başa çatacaq. Cabir Məmmədov, Səs TV, Qəbələ.